9-cu Beynəlxalq Kitab Sərgisində xüsusi önəm verdiyimiz məqamlardan biri də uşaq ədəbiyyatının təşviqidir. Mədəniyyət naziri Adil Kərimli jurnalistlərə açıqlamasında bildirdi ki, uşaqlarda oxu mədəniyyətinin yaranması üçün çoxsaylı tədbirlər planı nəzərdə tutulub. Bugün səhər olmasına baxmayaraq, tezdən olmasına baxmayaraq çoxsaylı uşaqlarımızı burada görürük, şagirdlərimizi burada görürük. Sevindiricidir, çünki Azərbaycanın çox qədim ənənələri var, oxu ənənələri var, ədəbiyyatımız zəngindir, dilimiz zəngindir. Kitab sərgisinin inkişaf sahəsində atılan addımlardan söz açan nazir dedi ki, kitaba əl çatanlığın təmin edilməsi məqsədi ilə təşviq mexanizmləri reallaşdırılır. Onun sözlərinə görə, kitab istehsalının ƏDV-dən azad edilməsi bu sektora dövlətin dəstəyinin bir hissəsidir. Möhtərəm cənab Prezident İlham Əliyevin tapşırıqları və müvafiq sərəncamları ilə kitab sənayesinin inkişaf etdirilməsi istiqamətində çox saylı tədbirlər həyata keçirilməkdədir. Xüsusilə də kitab sənayesinin ölkəmizdə təşviqi üçün və kitabın hər kəs üçün əl çatanlığını təmin etmək üçün dövlət təşviq mexanizmləri tədbiq edilməkdədir. Məhz ƏDV-dən azad edilmə istiqamətində məhz bax buradakı mövcud mexanizmlərin təqdimatı da bunların bariz nümunəsidir. Nazir hazırda rəhbər yeri boş qalan mədəni müəssisələrə təyinatların nə zaman reallaşacağı sualına cavabında isə hazırda mədəni müəssisələrdə düşünülmüş və sistemli fəaliyyətin mövcud olduğunu, yaxın günlərdə hansılardakı rəhbər yeri boşdur, onlara təyinatların nəzərdə tutulduğunu bildirdi.